Kubada Respublika Fənn Olimpiadalarının qalibləri və Cimi Kənd Tam Orta Məktəbin 6-cı sinif şagirdi Cimi çayında batmaq üzrə olan az yaşlı qızın həyatını xilas etmiş İsrafilov Dayanət ilə görüş keçirilib. Görüşdə Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev bildirib ki, Taməli Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulan, hazırda dövlət başçımız İlham Əliyev və Respublikamızın birinci vitse prezidenti Mehriban xanım Əliyevanın Azərbaycan təhsilinə göstərdikləri əvəzsiz xidmətlərin nəticəsidir ki, ölkəmizdə 3200-dən çox məktəb tikilib, yüzlərlə məktəb binası əsaslı təmir olunub, maddi texniki bazası ən müasir tələblər səviyyəsində gücləndirilib. Son illər Qubada da təhsil sahəsində xeyli işlər görülüb. 58 yeni məktəb binası tikilib, 12 məktəb binası əsaslı təmir olunub. Ölkə prezidentinin sərəncamı ilə Qubanın 8 yaşayış məntəqəsində quraşdırılması nəzərdə tutulan modul tipli məktəblərin bir neçəsi artıq istifadəyə verilib. Alekseyevka kəndində tikilən 960 yerlik məktəb binası yeni dərs ilində pedaqoji kollektivin istifadəsində olacaq. Rayonun 1-ci Nüqədi kənd 1 nömrəli tam orta məktəbi üçün tikilən 790 şagird yerlik binanın inşası Heydər Əliyev fondu tərəfindən icra olunur. Sevindirici haldır ki, Qubanın təhsil göstəriciləri də ildən ilə yaxşılaşır. Respublika Fənn Olimpiadalarının nəticələrinə görə Qubanın 2 məktəblisi tarix fənni üzrə 2-ci yeri, 2 məktəblisi isə coğrafiya fənni üzrə 3-cü yeri tutub. Xudurov Ravan Elçinoğlu Olimpiadada coğrafiya fənni üzrə gümüş medal qazandım. Bu münasibətlə rayon icra hakimiyyəti bizi bura yığdı və hədiyyələr verdi. Ona öz təşəkkürümü bildirirəm. Hümbət öyrənər. Bu ilki Respublika Fənn Olimpiadalarında iştirak etdim və uğurlu oldu. Nəticədə birinci medal qazandı. Bu uğuruma görə valideynlərimə və müəllimlərimə təşəkkür edirəm. Və bizim bu uğurumuza diqqət yetirdiyinə görə rayon icra başçısına Ziyəddin müəllimə təşəkkür edirəm. Görüşdə rayon rəhbəri 12 yaşlı Dayanət İsrafilovu iştirakçılara xüsusi təqdim edib. Bu günlərdə Cimi çayında boğulmaq üzrə olan 3 yaşlı qızı xilas edən 6-cı sinif şagirdi Dayanətin əməlini cəsarət və fədakarlıq nümunəsi kimi dəyərləndirib. Dayanət özü uşaq ola, 12 yaşında uşaq həmin anda özünü suya atıb ki, balaca bacısını xilas etsin. Çox gözəl təqdimədir. Həmişə ölkəmizdə əmin-amanlıq olsun və balalarımız da belə gözəl şəraitdə həm bütün növ göstəricilərini göstərsinlər, istər təhsildə, istər qəhrəmanlıqda, hər sahədə. Görüşdə çıxış edənlər son dövrlər ölkəmizdə, o cümlədən də Qubada təhsil sahəsində aparılan islahatları yüksək qiymətləndiriblər. Sonda Olimpiya qaliblərinə rayon icra hakimiyyəti başçısının fəxri fərmanları və hədiyyələr təqdim olunub. 6 və 7-ci sinif şagirdləri üçün keçirilən Respublika Fənn müsabiqələrində rayon üzrə hazırda 50 şagird final mərhələsinə vəsiqə qazanmışdır. Onlardan 6-cı sinifdə oxuyan şagirdlər riyaziyyat və informatika fənni üzrə, 7-ci sinifdə oxuyan şagirdlər isə fizika, kimya, biologiya fənni üzrə Respublika Fənn müsabiqələrində iştirak etmişlər. Eləcə də bir sevindirici xəbər də biz elə indicə almışıq. Bugün tədris rus dilində olan məktəblərdə bizim 3 məktəblimiz bugün rus və ədəbiyyatı fənni üzrə keçirilən olimpiadalarda həvəsləndirici yer qazanmışlar. Bu münasibətlə mən bütün rayonumuzun təhsilçilərini təbrik edirəm. Quba rayon icra hakimiyyətində keçirilən görüşdə az yaşlı qızı Cimi çayının sel sularından boğulmaqdan xilas edən 12 yaşlı Dayanət İsrafilova, milli qəhrəmanımız Mübariz İbrahimovun portreti, geyim dəstləri və pul mükafatı da təqdim olunub.